Həyasız, arsız adamlar həyardan danışır. Canavar görüb qaçanlar canavardan danışır. Həyasız, arsız adamlar həyardan danışır. Canavar görüb qaçanlar canavardan danışır. Canavar görüb qaçanlar canavardan danışır. Həyasız, arsız adamlar həyardan danışır. At etibarlıdır, it vəfasına söz yoxdur. At etibarlıdır, it vəfasına söz yoxdur. Var qadın başı açıqdır, həyasına söz yoxdur. Qadın da var ki, taxıb yaşmadı,